Salam, axşamınız xeyir olsun. Azərbaycan Televiziyasının xəbərlər xidmətinin saat 19-a hazırladığı buraxılış efirdədir. Xəbərlər sizə mən Əhsani Mehdiyeva təqdim edəcəm. Amma əvvəlcə anonslar. Böyük qayıdışın 3-cü mərhələsinə başlanıldı. Mənim üçün xüsusi bir gündür. Çox sevinirəm. Ağalı sakinləri doğma torpaqlarına köçürülür. Bu aydan Şuşa ilk turistlərini qəbul edəcək. Mədəniyyət paytaxtına kimlər necə gedə bilər? Xarici media nümayəndələri işğaldan azad edilən ərazilərə səfər etdilər. Jurnalistlər Ağdamı qarış-qarış gəzdilər. Son illər görkəmini dəyişən, yenilənən Sumqayıtda köhnə binalar da yeniləri ilə əvəzlənəcək. Sumqayıt şəhərində uçuq, sökük, yararsız vəziyyətdə olan onlarla məhz belə binalar var. Bu quramada mən 15 fərqli parçalardan istifadə eləmişəm. İstedad əngəl tanımır. Astaradan nəsildən nəslə gələn sənəti yaşadan sənətkarı da tanıyacaqsınız. İndi isə daha ətraflı. Bugün böyük qayıdışın 3-cü mərhələsi reallaşıb. Daha dəqiq desək, 10 ailənin 44 nəfər üzvü Zəngilan rayonunun Ağalı kənd konsepsiyası əsasında yenidən salınan Ağalı kəndindən köçürülüblər. Ailələr Abşeron rayonunun Masazır qəsəbəsindəki Zəngilan şəhərciyindən növbəti köç karvanı ilə yola salınıb. Əməkdaşımız Ayşən Cümşüdova da onların sevincinə şərik olub. Artıq ağallar doğma torpaqlarındadır. İndi Ayşən birbaşa bağlantıda onların təəssüratlarını bizə çatdıracaq. Salam Ayşən. Ağalı sakinlərinin sevincini, təəssüratlarını sizdən eşidək. Salam, hər vaxtınız xeyr olsun. Bizi izləyən bütün tamaşaçılarımızı belə bir xoş gündən salamlayırıq. Bildiyimiz kimi səhər saatlarında biz Masazırda yerləşən Zəngilan şəhərciyindən elə Zəngilana doğru üst tutduq. Elə hazırda da Zəngilandayıq. Əliyevlar ailəsinin evindəyik. Onlar 30 ildən sonra öz evlərinə, yurdlarına, yuvalarına qovuşdular. Elə gördüyünüz kimi də artıq evlərinə köçüblər və yerləşmə prosesindədirlər. Onlar öz sevinclərini həddi-hüdudunun olmadığını bizə bildirirlər. Elə gəlin Əliyevlar ailəsinə yaxınlaşaq, öz təəssüratlarını bizlə bölüşsün. Elə xanım da buradadır, mətbəxtədir. Evin xanımı hər zaman mətbəxtə olur deyirlər. Yemək pişirir, evdəkilərə hazırlayır. Elə bu xanım da gələn kimi öz evində, mətbəxindədir. Salam, xoş gördük sizi. Özünüzü təqdim edin zəhmət olmasa. Əliyeva Mənsurə. Mənzurə xanım, bugün artıq evinizə gəlmişsiniz. Hansı hissləri keçirirsiniz, hansı hissləri yaşayırsınız? Bugün bizim ən gözəl günümüzdür. Yəni, bugün biz öz evimizə yığışmışıq, öz gördüyünüz kimi. Yəni, hər şeyimizdə yəni, yer bə yer eləyirik. Sağ olsun prezidentimiz yəni, bizə bu şəraiti yaradıb. Yəni, bizi gözəl də qarşıladılar, yeməyə dəvət elədilər. Sonra bizim evin açarlarının hamını yəni, tələb verdilər. Yəni, sevincimizin həddi-hüdudu yoxdur. Yəni, bu günü biz yaşayırıq. Yəni, onu mən deyə bilmirəm. Məzəx xanım, Zəngilandan köçəndə neçə yaşınız var idi? Nələr yaşamışdınız indi? Zəngilandan köçəndə mən 20 yaşım var idi. Yəni, görə 30 ildir, yəni biz oradan çıxmışıq, buradan çıxmışdıq. Heç inana bilmirdim ki, yəni bir də mən bu torpağı görəcəm. Gələndə də sevincimdən də ürəyim əsirdi ki, yəni bir tez çataq ki, heç olmasa mən oraları görüm. Təbrik edirik sizi. İnşallah yeni evinizdə yeni başlanğıclara imza atarsınız. Bəli, qeyd edim ki, artıq Zəngilana köçün 3-cü mərhələsinin 2-ci qrupudur və bu qrupda 10 ailədən ibarət 44 nəfərlik bir komanda ilə gəlmişdi. 1-ci qrup isə fevralın 28-də gəlmişdi və 10 ailədən ibarət yenə həmin qrupda 44 nəfərdən ibarət idi. Ümumilikdə isə 20 ailə bu 3-cü mərhələdə köç etdirlər Zəngilana və bundan sonra da məhəlli şəkildə bu köçlər davam edəcək və biz inanırıq ki, qarşıdakı illərdə yenidən qurma quruculuq işləri sayəsində, sürətli quruculuq işləri sayəsində digər rayonlarımıza da sakinlər tez bir zamanda köçəcəklər və bizim çatdırmaq istədiklərimiz bu qədər idi. Buyurun, söz yenidən sizdədir.
Çox sağ olun Ayşən, təşəkkür edirik. Öz doğma torpağına köçən, ayaq basan hər kəsin gözü aydın deyirik. Aydın məsələdir ki, böyük qayıdış aparılan məqsəd yönlü siyasətlə yanaşı, həm də uzun illərin səbri, dözümü, dəyanəti sayəsində reallaşır. İndi də səbir, dözüm, dəyanəti Azərbaycan cəmiyyətinin fəalları Şolaçın Xankəndi yolunda göstərir. Əməkdaşımız Elnur Tofiq aksiyanın 82-ci günündən xəbər verəcək. Salam Elnur, eşidirik sizi. Salam Əfsanə, axşamınız xeyirli olsun. Artıq 82-ci gündə yekunlaşır. Laçın Xankəndi yolunun Şuşadan keçən hissəsində etiraz aksiyaları davam edir. Aksiyalar davam edirsə, demək tələblər hələ də ödənməmiş qalır. Yolun hər iki istiqamətində ekofəallar, vətəndaş cəmiyyət könülləri, QYT mənsubları yenə şüarlar səsləndirib tələbləri irəli sürürlər. Təəssüflər olsun ki, tələblər hələ də ödənməmiş qalır. Tələblər isə sadədir, ərazilərimizə törədən ekoloji terror mütləq şəkildə dayandırılsın. Məhz elə bu yolda tam tamına 82 gündür ki, bax bu gənclər dinc mübarizə və mücadilələrini davam etdirirlər və bildirirlər ki, hədəflərə çatana qədər bu aksiyanı davam etdirəcəklər. Həsən, onu da bildirim ki, bu gün digər günlərdən avtomobillərin keçidi ilə də fərqləndi. Yəni 82 gündə ən rekord sayda buradan avtomobil keçidini biz qeyd almışıq. Bu saata qədər ümumilikdə 98 avtomobilin keçidi təmin edilib aksiya iştirakçıları tərəfindən və onlardan demək 19-u Beynəlxalq Qızılxaç Komitəsinə məxsus avtomobillər idi ki, yəni hər zamanki kimi onların içərisində hər iki istiqamətə hərəkət edərkən erməni əsilli vətəndaşların olduğunu gördük. Digər avtomobillər isə ərazilərimizə müvəqqəti dayanan Rusiya sülhməramlı kontingentinə məxsus təminat və təchizat avtomobilləri oldu. Yəni avtomobillərin keçidində heç bir maneə yoxdur, amma artıq 82 gündür ki, elə bax bu şüarlar səsləndirən gənclərin sayəsində Laçın Xankəndi yolu, elə aksiya keçirilən ərazi təyinatı üzrə istifadə olunur. Yəni humanitar məqsədlər üçün açıqdır. Artıq 82 gündür ki, bu yoldan qanunsuz yüklərin daşınması dayandırılıb aksiya iştirakçılarının sayəsində. Və aksiyanı eşidirsiniz, səsləri, şüarları eşidirsiniz. Həsanə, ümumiyyətlə biz bu səsləri 82 gündür ki, fasiləsiz olaraq eşidirik. Həm gecə, gündüz iştirakçılar öz haqlı tələbləri ilə burada mübarizə aparırlar. Və bildirirlər ki, tələblər mütləq yerinə yetirilməlidir. Və həmin günə qədər də bu aksiyanı davam etdirəcəklər. Həsanə, bizdən hələlik bu qədər, sözü yenidən sizə veririk. Çox sağ olun, təşəkkür edirik Elnur. Ətraflı məlumatlara görə. Onda nəzərinizə çatdıraq ki, Şuşanın bir tərəfində aksiya keçirilsə də, Şuşa öz qonaqlarını qəbul etməyə hazırdır. Bu ay Şuşaya ilk turist səfərləri başlayır. Dövlət Turizm Agentliyindən bildirilib ki, layihə 18 yaşına çatmış Azərbaycan vətəndaşlarının Şuşaya təhlükəsiz səfərlərinin təşkilini, işğaldan azad olunmuş ərazilərdə iqtisadi fəallığın artırılmasına hədəfləyir. İlk turist səfərləri Novruz bayramı ərəfəsində martın 18-dən həftədə bir dəfə olmaqla icra ediləcək. Növbəti mərhələdə isə turların sayının artırılması nəzərdə tutulur. Vətəndaşlar turlarda iştirak üçün martın 6-sından turizm şirkətlərinə müraciət edə bilərlər. Avtobusla transfer, hoteldə yerləşmə, səhər yeməyi və bələdçi müşayiəti xidməti daxil olmaqla 2 günlük turlar 215 manat, 3 günlük turlar 370 manat nəzərdə tutulub. Yəqin ki, bir müddətdən sonra Ağdamada turist səfərləri təşkil olunacaq, o cümlədən də xarici ölkələrdən Ağdama turistlər gələcək. Bunun üçün də şəhərin yenidən qurulması zamanı turizm infrastrukturunun yaradılması da nəzərdə tutulur. Hələlik isə Ağdama xarici ölkələrdən əsasən kütləvi informasiya vasitələrinin nümayəndələri gəlirlər və belə səfərlərdən biri də bugün təşkil edilib. Ağdamın bugünkü qonaqları qoşulmama hərəkatının COVID-19-a qarşı mübarizə üzrə təmas qrupunun Bakıda keçirilən zirvə görüşünü işıqlandırmaq üçün ölkəmizə gələn media nümayəndələri olub. Onlara Ermənistan silahlı qüvvələrinin işğalı zamanı Ağdam şəhərində törətdiyi vəhşilikləri real olaraq görmək imkanı yaradılıb. Burada müharibə olduğunu bilirdim. Amma Azərbaycana gələndən sonra daha yaxşı başa düşdüm ki, bu müharibə burada necə iz qoyub. Təbii ki, hər kəs kimi məni də çox məyus etdi. Səfərdə ondan çox ölkədən 30-a yaxın media nümayəndəsi iştirak edib.
Onlar işğal dövründə dağıdılan mülki obyektlərə, dini, mədəni, tarixi abidələrə, o cümlədən imarət kompleksinə, Cümə məscidinə, dram teatrının binasının qalıqlarına baxıblar. Ağdam şəhəri işğaldan azad olunandan sonra Azərbaycan dövlətinin həyata keçirdiyi tikinti, quruculuq işləri ilə tanış olublar. Ağdam çox gözəl şəhərdir. Hazırda burada mən tikinti yenidən qurmanı görürəm. Ümid edirəm ki, Azərbaycanlılar buranı yenidən dirçəldəcək və quracaq. Media nümayəndələri sabah Gəncədə olacaq, sonra Füzuli və Şuşa şəhərinə də səfər edəcəklər. Nuray Mustafa, Xalid Əliyev, Nübar Rızayeva, Sədaqət Süleyman, AzTV Xəbər. Bir zamanlar Ruhlar şəhəri adlandırılan Ağdam infrastruktur yeniliklərindən sonra simasını tamamilə dəyişəcək. Görkəmini dəyişən, yenilənən şəhərlərimizdən söz düşmüşkən onu da nəzərinizə çatdıraq ki, belə şəhərlərdən biri də ölkənin 3-cü böyük şəhəri Sumqayıtdır. Bu son illər aparılan tikinti, quruculuq, eləcə də yeni inşa edilən binalar sayəsində baş verib. Amma şəhərdə hələ də uzun illərdir istismar müddətini başa vuran binalar var. Hansı ki, şəhərin estetik görünüşünə də heç uyğun gəlmir. Bu binaların aqibəti necə olacaq? Əməkdaşımız araştırmaya çalışıp. Almanlar tikən binadır. Bina köhnə binadır əslində. Müasir dövrə uyğun deyil də. Otaqları darısı qaldı. Kanalizasiya xətti köhnəlib sıradan çıxıb. Dam örtüyü, damır, şiferlər qırılıb. Yaxşı olar ki, bu da bizim binada sökülsün, təzəsi yenisi tikilsin. Sözgedən bina Sumqayıtın Kateci ilə ərazisindəki 22-ci məhəllədə yerləşir. 24-cü məhəllədə də oxşar vəziyyətli binalar çoxdur. Ölkənin ikinci ən böyük şəhərinin simasına xələl gətirən tikillər İnşaatçılar qəsəbəsinin ikinci, üçüncü məhəllələrində Hacı Zeynalabdin Tağıyev və Şirvan stansiyası deyilən ərazidə də var. Belə binaların 114-ü taxta konstruksiyalı barak tiplidir. Bu tikilinin fövqəladə hallar üçün hətta fasad hissəsində piləkənlər də var. Və köhnə bu yataqxanası uzun illərdir ki, istifadəyə yararsız hesab edilir. Ancaq bununla yanaşı, hazırda binada 9 ailə yaşayır və bu ailələrin yaşayış şəraitinin saxlanılması üçün binaya kommunallar da verilir. Sumqayıt şəhərində uçuq, sökük, yararsız vəziyyətdə olan onlarla məhz belə binalar var. Sumqayıt yataqxanalar, taxta evlər, istismar müddətini başa vurmaqda olan digər tikirlərlə vidalaşmağa hazırlaşır. Bununla bağlı artıq işlərə başlanılıb, belə tikirlərdə yaşayanların qeydiyyatı aparılır. Bu ərazilərdə sosial evlər və ya digər pilot layihələrin icrası nəzərdə tutulur. İstismar müddəti bitmiş yaşayış və qeyri-yaşayış obyektlərinin, binalarının və tikirlərinin Sumqayıt şəhər icra hakimiyyəti və aidiyyatı qurumlar tərəfindən dövlət proqramına salınması başlanılır və davam etdirilir. Buna Finski deyilən Fin evləri, Alman evləri və həmçinin köhnə yataqxanaları da daxildir. Və aidiyyatı üzrə həmin yataqxanalar aidiyyatı qurumlar tərəfindən qeydiyyata alınır və pilot layihələr hazırlanır. Evləri plana düşən ailələr pilot layihə çərçivəsində tikiləcək binalarda mənzillə təmin ediləcəklər. Əgər istəməsələr, qiymətləndirmə aparılacaq və dəyəri qədər vəsait ödəniləcək. Sumqayıt sənaye şəhəridir, biz bilirik və Sumqayıtda istismar müddəti bitmiş və yaxud da ki, fəaliyyəti, seri dövründən sonra fəaliyyəti diyandırılmış, müəssisə və zavodlar yeniləri ilə əvəzlənib, müasir texnologiyaya cavab verən yeni zavodlarla əvəzlənib və eyni zamanda onlar da mərhələli şəkildə davam etdirilir. Pilot layihələr eyni zamanda zavodların, yəni zavodların, müəssislərin pilot layihələri də hazırlanır. Pilot layihə çərçivəsində Sumqayıtın 16-cı məhəlləsindəki köhnə tikililər artıq sökülüb. Onların yerində çox mərtəbəli yaşayış binaları tikilir. Qeysər İman, Valid Bəxtiyaroğlu, Rövşən Əliyev, AzTV Xəbər. Heydər Əliyev ili çərçivəsində Baş Prokurorluğun təşkilatçılığı ilə Bərdədə konfrans keçirilib. Əvvəlcə media qurumları və qeyri-hökumət təşkilatlarının nümayəndələri rayon prokurorluğunun inzibati binasında yaradılan iş şəraiti ilə tanış olublar. Kriminalistik avtomobil və avadanlıqlarla tanış olan qonaqlara istintaq hərəkətləri zamanı müasir texnikadan istifadənin əhəmiyyəti izah olunub. Heydər Əliyev və Hüquqi Dövlət Quruculuğu adlı işgüzar konfransda ümummilli liderin rəhbərliyi ilə aparılan məhkəmə hüquq islahatları əldə edilən uğurları, o cümlədən prokurorluq orqanlarının mahiyyət və struktur baxımından yenidən qurulması barədə ətraflı məlumat verilib. Ümummilli liderin xatirəsinə həsr olunan qanun naminə Heydər Əliyev sənaməsi adlı sənədli film nümayiş olunub. Konfrans zamanı dahil lider Heydər Əliyevin
rəhbərliyi altında həyata keçirilmiş məhkəmə hüquqi islahatları, gənclər siyasəti, ordu quruculuğu mövzusunda çıxışlar edildi. Bir çox mövzulara, əhəmiyyətli mövzulara toxunuldu. Azərbaycan tarixində Ulu Öndər Heydər Əliyev dəyərlərinin, Heydərəyev irsinin gənc nəslə çatdırılması, həyata keçirdiyi dövlətçilik strategiyasının bugün hansı səviyyədə davam etdirilməsi bugün tədbirin əsas mahiyyəti olmuşdur. Azərbaycan olsun şəxsiyyəti də mütəmadi olaraq Heydər Əliyev irsinin öyrənilməsi istiqamətində fəaliyyətlər həyata keçirilir. İctimai-siyasi hazırlıq dərslərində keçirilən ictimai-siyasi hazırlıq dərslərində şəxsiyyətə Heydər Əliyev irsi öyrədilir. Dünya müsəlmanlarının müqəddəs Ramazan ayının başlama tarixi açıqlanıb. Şamaxı Astrofizika Rəsədxanasının Qafqaz Müsəlmanları İdarəsinin sorğusuna əsasən məlumatına görə, martın 23-ü Ramazan ayının ilk gününə təsadüf eləyəcək. Martın 22-si niyyət axşamıdır. Ramazan ayının 18, 20 və 22-ci günləri qədir gecələri qeyd olunacaq. Bu isə aprelin 9-u, 11-i və 13-ü də təsadüf eləyəcək. Aprelin 17-si, yəni Ramazan ayının 26-cı günü qədir gecəsidir. Ramazan bayramı isə aprelin 21-i və 22-si qeyd olunacaq. İstedad əngəl tanımır. Astardan hazırlanan sujet bu sözlərə bariz nümunədir. İzləyək. Parça üzərində göz oxşayan rənglər, nəfis ilmələr, müxtəlif həndəsi elementlər. Bunları 30 ildən çoxdur qurama ilə məşğul olan Hicran Əhmədova yaradıb. Deyir, ilmələrə sevgisi olduğundan kiçik yaşlarından bu işə bağlanıb. İndi də bu sənəti tükənməkdə olan el sənətini yaşadıram. Əvvəlcədən toxuyurdum, corab toxuyurdum uşaqlıqdan. Sonradan bu həvəs məndə yarandı, qurama sənətini yaşatdım. Mən bu sənətin sirlərini Ağbirçək qadın Hacıbəyim Şabanamadan öyrənmişəm de uşaqlıqda, 9-10 yaşındaykən. Qurama ölçü və formasından asılı olaraq bir neçə günə və ya bir neçə aya başa gələ bilər. İşin yüksək səviyyədə alınması üçün həvəs, səbir, diqqət və rəng ahəngini bilmək yetər, deyir Hicran xanım. Özü isə quramada daha çox sadə, həm də rəngli parçalardan istifadə edir. Bu quramada mən 15 fərqli parçalardan istifadə eləmişəm. Fərqli rənglərdən, ibarət parçalardan istifadə eləmişəm. Parçaları hardan əldə edirsiniz əsasən? Həm alıram, həm də özüm dərziyəm. Tikdiyim paltarlardan gələr qalır, onlardan istifadə edirəm. Əl işləri içərisində ən kiçiyi bu tikmədir ki, məişətimizdə bundan iynə sancmaq üçün istifadə olunur. Hicran xanım bu tikməyə yarım metrə parça sərf eləyib, ümumilikdə isə 50-60 tikədən istifadə olunmaqla. Qurama ustasının yaratdığı nümunələr həm yerli, həm də beynəlxalq sərgilərdə, müsabiqələrdə nümayiş olunub, mükafatlara da layiq görülüb. Əlillərin sərgilərində iştirak eləməmişəm. Əlillərin Ümumi Respublika Yaradıcılıq Sərgi müsabiqələrində 2018-ci ildə mənim bu işim ikinci yerin qalibi oldum, ikinci yeri tutdum, mükafat aldım. Bədii tikmə növü olan qurama sənətini tək-tük yaşadanlardan biri olan Hicran xanım paytaxta keçirilən sərgilərdə daha çox iştirak etmək arzusundadır. Bu tip həssas qrupdan olan insanlar üçün gəlir qazanmaq, işini daha da genişləndirmək üçün çox mühümdür. Qeyd edək ki, Hicran Əhmədova 1870-ci ildə nəşr olunan Əxbərnamə kitabının müəllifi Mirzə Əhməd Mirzə Xudaverdinin kötücəsidir. Lənkəranda fəaliyyət göstərən Fövcül Füsahə Məclisinin fəal üzvlərindən olan Mirzə Əhməd həm də xəttatlıq sənəti ilə məşğul olub. Ona görə də deyə bilərik ki, Hicran xanımın qurama sənətinə marağı irsən keçib. Pərvanə Nəhmət qızı, Rövşən Məmmədov, Günəl Habil qızı, Cavid İsmail, ASTV Xəbər. Buraxılışımızın sonunda sabah olan hava məlumatını nəzərinizə çatdırmaq istəyirəm. Sabah rayonlarda hava əsasən yağmursuz keçəcək, lakin gecə və səhər bəzi yerlərdə havanın ara bir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturuna gəlincə, gecə 4-7, gündüz 15-20 dərəcə isti, dağlarda gecə 3 dərəcə, şaxtadan 8 dərəcədə isti, eyni zamanda gündüz 2 dərəcə şaxtadan 3 dərəcədə isti olacaq. Region xəbərlərini izlədiniz. Bugünə bu qədər. Sağ olun, salamat qalın.